sən ananın qollarında böyüyərək xoşbəxtlik üçün doğulmuşdun. Bu qollarla yola saldım məzarlığa. Boğulmuşdum. Ağlamaq da bacarmadım düşmən sevinməsin deyə. Bu gün olub hamı Zəhra, sən yanımda yoxsan deyə. Mən nə deyim bu qismətə, bu taleyə? Ədalətmi? İki yaşlı bir körpənin qan içində rəsimləri ürəyimin xəncəridir. Düşmənimin ölmüş vicdan əsəridir. Ədalətmi? Gülüş dolu, həyat dolu körpəmizin torpaq altdan səs salması, hayqırması bu dünyaya. Ədaləti bərqərar et, ey su alıb susan birlik adlı böyük dünya. Sən balaca Zəhradan da balacasan, birlik adlı kiçik dünya. Ədalətmi? İki yaşlı gözəl bala anasından ayrılaraq dəfn oluna. Rəsmin məni yaşadıqca öldürəcək. Sən ananı gülüşünlə yaşadardın. Yaşamırıq sanki sənsiz, partlayacaq sanki bağrım, ay günəşim. Sabahlarım bir başqa cür açılardı, sevinç dolu baxışınla. Mən özüm də uşaq kimi sevinərdim. Axı, haradan biləydim son sözlərin elə ilkmiş. Axı, haradan biləydim ki, mən Zəhram üçün ölməkdənsə, Zəhra bizim üçün ölərmiş. Qaranlıqdan qorxan quzum, qorxmazsamı dar qaranlıq məzarında? Qorxma, qorxma nənəm baş ucunda. Mən laylanı dərtli qəlbimdə çalarkən, orada nənən çalar sənə. Aç qalmağa dözümsüzdün, bəs acanda nə edərsən? Qış soyuqda üşüyəndə əllərini ovcumda hissedərsən. Qorxma qızım, qəlbim çətin dözə ayrılığa. Bir gün mütləq qovuşacam. Səni dünya, səni zaman, səni hər kəs xatırlayıb, hey anacaq. Amma bizim evdə gəzən, gülən Zəhra olmayacaq. Bir də mənə sarılaraq, qucağıma çıxmayacaq. Öymədin. Arzuların nə olduğun bilmədən sən arzuların özü oldun. Səni arzu etsəm də mən ürəyimdə qaysaq bağlar bundan sonra. Kör qalmasın barı dünya. Sənin üçün qoy uyansın haqq ədalət, böyük Zəhra. Sənin üçün qoy oyansın haqq ədalət, böyük Zəhra.